Kənddən şəhərə qış yarmarkası fəaliyyətə başlayıb. Dünya Azərbaycanlılarının Həmrəlik günü və Yeni il bayramı münasibətilə təşkil olunan qış yarmarkası dekabrın 30-una qədər davam edəcək. Qış yarmarkası paytaxtın Nərimanov, Binəqədi, Yasamal və Suraxanı rayonları, eləcə də Abşeron rayonu ərazisində 5 fərqli nöqtədə keçirilir. Qeyd edək ki, paytaxt sakinlərinin kənddən şəhərə yarmarkalarına olan marağını nəzərə alan təşkilatçı qurum yarmarkanın keçirildiyi ünvanların sayını artırıb. Kənddən şəhərə yarmarkasının ənənəvi ünvanları sırasına bu dəfə Suraxanı rayonu da əlavə edilib. Yarmarkada əvvəlcədən qeydiyyatdan keçmiş 140-dan çox fermer 60-dan artıq adda müxtəlif məhsulun satışını həyata keçirir.